mən professor doktor Rahib Əliyevil ki, Sayar Mühəndisliyi Bölüm Başkanı körlüğünü görməkdən. Bölümümüzün amacı, bilgisayar mühəndisliyi alanında dənəyimli, bilikli kadrola, aynı zamanda bilimsel araşdırma yapa bilən, yönəticilər və təhsilçilər yetişdirməkdir. Bölümümüzdə lisans, yüksək lisans və doktorant proqramları fəaliyyət göstərir. Bu proqramlarda Tələbələrə kompüter texnologiyaları və proqramçılıq sahələrində çeşidli dərslər verilir. Bölməmizdə 11 laborator var. Bu laboratorlardan say sayısal məntiq, kompüter ağları, mikroprosessorlar, yai zəka sistemləri və 4 kompüter göstər laboratorluğu göstərmək olar. Bu laboratuvarlar öğrencilerimizin eğitimi ve araştırma yapmasını amacı için kullanılır. Bundan ilave, üniversitemizde olan süper kompüter bölümümüzün araştırma yapma işlerinde kullanılır. Bölümümüzün öğrencileri farklı araştırmalar yaparak Türkiye'de yapılan bazı projelere koşulurlar. Bunlardan e, Türkiyədə yapılan robot yarışmalarını göstərmək olar. Türkiyə və Yaponiya işbirliyi ajansının yaptığı robot yarışmasında bölmümüzün yaptığı robotlar 300 robot arasında ilk 10-a girmişdir. Bölmümüzün hocaları tələbələrimizlə fərqli araşdırmalar apararaq alan indeksli dərcilərdə məqalələr yayınlanmaqdadır. İndi bölmümüzün hocalarının, tələbələrin heyətini və onların elmi-tədqiqatırma yapması konusunda kendi işlerini daha da yoğunlaştırırlar.